Startup'ta komandayla ilk kurduğumuz layihələrdən biri gördüğünüz bu Velorator olub. Startup'a ilk daxil olanda komandayla bizə bir ideya gəldi ki, alternativ enerji mənbələri olan bir layihə düzəldək və ağlımıza belə bir Velorator gəldi. Bu layihənin bir çox yaxşı tərəfləri var. Məsələn, tələbə həm idman eləyə bilər, həm bununla birlikdə isə öz smartfonunu şarj eləyə bilər. Lakin bunun işləmə prinsipi ondan ibarətdir ki, tələbə nə qədər fiziki olaraq dözümlü olsa, o qədər də çox smartfonu şarj eləyə biləcək. İşləmə prinsipi çox sadədir. Burada gördüyünüz kimi elektrik motor var, hansı ki generator rolunu oynayır. Biz pedalları fırladanda motor elektrik yaradır və bu naqillərlə elektrik gedir bizim bu kontrollerə. Kontrollerdən isə biz gələcəkdə öz telefonlarımızı, smartfonlarımızı şarj edə bilərik. Bundan başqa enerji gedir bizim iki dənə bu akkumulyatorlarımıza, hansı ki gələcəkdə pedalları fırlatmadan bir növ powerbank kimi də işlətmək olacaq.